Sumqayıt Şəhər Kimyaçılar Sarayının qarşısında Şəhər İcra Hakimiyyəti tərəfindən 15 iyun Milli Qurtuluş gününə həsr olunmuş konsert proqramı təşkil olunub. Bayram tədbirində Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, millət vəkilləri, ictimaiyyət nümayəndələri və şəhər sakinləri iştirak ediblər. Açıq havada təşkil olunan konsertdən əvvəl 15 il Milli Qurtuluş gününün tarixi məqamlarına nəzər salınıb. Bildirilib ki, siyasi, iqtisadi və sosial böhran Azərbaycanın vətəndaş müharibəsi ilə üzləşdiyi bir dövrdə ümummilli lider Heydər Əliyevin xalqın təkidi tələbi ilə hakimiyyətə gəldiyi gün 1993-cü ilin 15 iyunu tariximizə Milli Qurtuluş günü kimi daxil olub. Heydər Əliyevin xalqımızın və tariximizin qarşısında ən böyük xidmətləri kəskin geosiyasi ziddiyyətlərin mövcud olduğu bir şəraitdə Azərbaycan dövlətçiliyini xilas etməsində Azərbaycan varlığını parçalanıb yox olmaq təhlükəsindən qurtarmaqda idi. Dövlətimizin qorunub saxlanılması isə azadlığımızın, müstəqilliyimizin qorunub saxlanması deməkdir. Azərbaycan dövlətçiliyi ona qarşı yönəlmiş qəsdlərdən uğurla çıxdı. Vurğulandı ki, milli liderin qətiyyəti xalqa ruh yüksəkliyi gətirdi, inamımızı özümüzə qaytardı, sabitlik və əminəmanlıq yaratdı. Ümummilli lider Heydər Əliyevin Azərbaycana rəhbərlik etdiyi dövrdə milli mənəvi dəyərlərimiz bərpa edilmiş, onun qətiyyəti apardığı uğurlu daxili və xarici siyasət sayəsində ölkəmiz xaosdan xilas olmuş, sivil demokratik inkişaf yolu ilə inamla irəliləyərək böyük nailiyyətlər qazanılıb. Qeyd edək ki, konsert proqramında ölkənin tanınmış sənət adamları və muğam ifaçıları Sumqayıtların qonağı olublar. Yüksək səviyyədə hazırlanan konsert proqramı tədbir iştirakçılarının böyük marağına səbəb olub və alqışlarla qarşılanıb. Sonda möhtəşəm atəşfəşanlıq olub. Gülü Əliquliyeva, Elbrus İsmailov, Dünya TV.